Bəyən adı verməli idi, o bəyən adı saxlayıram. O iki nəfərin adı dəqiq keçəndən sonra mən onu verəcəm, amma buradan deyirəm. Xalq hərəkatının adına pul yığan adam çox çox hüquqsiyyidir. Keçsin ailəsinin prokata versin. O keçsin o ailəsinin prokata versin. Vət salam, artıq heç nə demirəm. Amma mən o bəyən adı saxlayıram. Onu belə ki, adımız seçin, sən də Allah qorusun, adı ortaya çıxandan sonra mən özümə nə deməyəcəyimi büyüm. O gün deyəcəm, təşəkkürlər. Bizim tədbir, masalda keçirilən tədbir demək olar ki, uğurlu keçdi. Ona görə deyirəm, demək olar ki, bəzi səhvlər də oldu. Həm təşkilatçılar tərəfindən bir səhv oldu, həm bizim tərəfindən bir səhv oldu. Bir saat 1-də masalıya çatdı. Hakimiyyətin bizim bu hərəkətə münasibəti məlum olduğuna görə o da yerdə bizə deyirlər ki, bəs bu tədbir şəxsi evdə keçirilir. Biz evdə tədbiri keçirməyə başladıq. Tədbiri evdə keçirməyə başladıq. Tədbir saat yarım çəkdi. Mən deyim ki, orada o təşəbbüs qurudu, ora yığılan insanlar doğrudan da çox yetkin, çox belə savadlı, bu prosesində düşmüş insanlar idi. Orada gənclər də vardı. Orada xüsusən seçilirdi, Nurhan bəyin partiyasının nümayəndələri seçilirdi, söz pahalılığı ilə. Ev yiyəsi də çox belə qabiliyyətli, çox belə ləyəqətli bir insandı Aşməlum. Mən əvvəzdən soruşdum ona, dedim Aşməlum, birdən seçilmə narahatçılığı ola bilər. Dedi, mənim şəxsi ilim də bura, şəxsi həyatımdır, bura kim cürət eləyər girsin? Biz istərsəməz bu ailə üçün biraz narahatçılığı yaratdıq, amma şöyle çıxdı bir xatirə şəkli çəkiləndə, bu arada bir qarşılıq düşdü. Qarşılıq düşdü, bir də baxdı ki, hərə bir tərəfdən yapışıb bir jurnalistə, biri. Bu, Qurban bəyin kanalında söylən Əmir Aslanov da mənim telefonumdan yapışdı. Nə qədər daşlarımın, mən telefonu vermədim ona. Sizin kimdə? Bəli. Mən vermədim telefonu, sonra Yunas xanımın qolu bura. Mən sözüm bizi o Yunas xanımın qolunu vurması, onu Yunaslərlə döyüşməsini bir an görə bilmədim. Çünki Aşıq müəllimin xanımı özündən getmişdi, biz onunla məşğulduq. Və çətinliyində də olsa onun sağlıqına mümkün oldu və bu arada onun gəlini də ürədə getmişdi. Qızı yoxsa gəlini məhkəm? Gəlini. Gəlini. Sonra biz sağ olsun, yəni Nihamət bəy özü orada provokasiya getmədi, yəni sakitçiliklə, təmkinlə danışdı ki, bu ajitar, şakir nə lazımdır? Bu cəmatın şəxsi mülkidir. Bunlar da heç nə qalmaq istəmədilər, çıxın, çıxın, tezə çıxın buradan.